Sumqayıtda son zamanlar görülən abadlıq işləri çərçivəsində şəhərin təmizliyi istiqamətində də işlər görülüb. İşlər çərçivəsində kreativ təkliflər də nəzərdən keçirilib. Su qabı formasında zibil qabı. Sumqayıtda şəhəri təmiz saxlamaq üçün yeni metoddan istifadə edilir. Şəhər ictimaiyyətinin təşəbbüsü ilə şəhərin müxtəlif ərazilərində bu cür zibil qabları quraşdırılıb. Plastik su qablarının rahat toplanması məqsədi ilə hazırlanan bu zibil qabları təkrar emal üçün də xeyli kömək edir. Yay aylarında demək olar ki, bu kapron qablar çox olmasına qədər belə bir təşəbbüs irəli sürdük ki, müxtəlif insanların sıx yerləşdiyi yerlərdə bu qablardan qoyaq. Gələcəkdə də nəzərdə tuturuq ki, əgər bu effekt verəsi olsa, o artımı nəzərə tutulur. Baksiyaya ilk qoşanlardan biri də Sumqayıt futbol klubudur. Belə ki, klub rəhbərliyi stadion ərazisində bu cür qablara yer ayırıb. Bu aksiyanı keçirdir. Şəhər ictimaiyyəti, təmizliklə məşğul olan idarələr. Biz sezə bilirik ki, biz də qırağda qala bilməzdik. Ona görə də stadionumuzda, yeni stadionda bizim azarkeşləri bu aksiyada iştirak eləməyə çağırırıq, dəvət edirik. Gələcəkdə bu cür qabların yeni texnoloji imkanlarla istehsalı da nəzərdə tutulur. Ölkənin sənaye şəhərində digər tullantılardan azad olmaq üçün şəhər ərazisində çox sayda zibil qabları quraşdırılıb.